Quba rayonunda yeniyetmə qız özünü körpüdən ataraq intihar etmək istəyib. Rayonun Möhüd kənd sakini 2004-cü il təvəllüdlü qız özünü Quba şəhərində yerləşən Qudyal çayının üzərindəki körpüdən atıb. Nəticədə o müxtəlif bədən xəsarətləri alıb. Yaxınlıqda olan şəxslər onu Quba rayon mərkəzi xəstəxanasına çatdırıb. Həkimlərin səyi nəticəsində qız sağ qalıb. Həkimlər onun vəziyyətinin orta ağır olduğunu bildirib.